Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bu gün kanalımızda asan üsullu, çox yumşaq mini kekslərin hazırlanma qaydası olacaq. Lazım olan ərzaqlar bunlardır: 200 qram xama, stəkanın başından bir barmaq qədər şəkər, bir paket vanil, bir paket qabartma tozu, 80 qram duruldulmuş kərə yağı və ya da marqarin, 2 stəkan un, 3 ədəd yumurta. Əvvəlcə yumurta ilə şəkəri mikserin qabına əlavə edirəm. Mikserin yüksək sürətində ağaranacaq çalaraq Yumurta ilə şəkər qarışın. 3-4 dəqiqə çaldıqdan sonra üzərinə 200 qram xəmir əlavə edirəm. 80 qram turuldulmuş kərə yağı əlavə edirəm. Kərə yağını marqarinlə də əvəz etmək olar. Yenidən 2-3 dəqiqə kütləni çalırıq. Mikseri söndürüb unu kənarda qarışdıracağam. Bir paket vanil, bir paket qabartma tozu, 2 stəkan un götürmüşəm vanili və qabartma tozunu una əlavə edib qarışdırdıqdan sonra ələkdən keçirəcəm. Unu ələkdən keçirdikdən sonra çırpıcı ilə qarışdırıram. Hazır kütlə bu qaydada olmalıdır. Nə çox qatı, nə də çox dur olmalı deyil. Mini keksə hazırlamaq üçün bu cür silikon qalıplar götürmüşəm. Qalbın içərisinə bişirmə kağızı yerləşdirdikdən sonra içərisinə xəmirdən əlavə edəcəm. Xəmiri qalbın yarısına qədər əlavə edirəm. Tam doldurmuram. Çünki qalbın içərisin tam doldursaq, sonra da mini kekslərin tərzi bişməz. Gördüyünüz kimi, xəmiri bu cür əlavə etdikdən sonra digərlərinə də xəmirə əlavə edib mini keksləri bişirəcəm. Mini keksə hazırlayarkən, əgər bu cür bişirmək qağazınız yoxdursa, birbaşa silikon qəlbin içərinə də əlavə edib bişirə bilərsiniz. Silikon qəlblərə yağ çəkməyə ehtiyac yoxdur. 180 dərəcəlik sobada mini keksləri bişirirəm. Gördüyünüz kimi, artıq kekslər hazırdır. Çox gözəl bişibdir. Qalıbdan asanlıqla çıxır. Videonun sonuna qədər izləsəniz, mini keksləri videonun sonunda necə dəyərləndirmişəm, necə dad qatmaq olar, onu sizə çəkib göstərirəm. Görürsünüz, çox gözəl görünür. Həqiqətən də yup yumşa qalınıbdır. Bu üsulu sınamağa dəyər. Əvvəlcədən qeyd etdiyim kimi, mini keksləri sonradan bu üsullarla da hazırlayıb dadına tatqata dad bilərsiniz. Və ya hətta sadə şəkildə də süfrəyə verə bilərsiniz. Bunun üçün keksin bişirmək qazını çıxardıqdan sonra alt hissəsində bu qaydada oyuq açırım. Əgər evdə bu cür alət yoxdursa, adi bıçaq yardımı ilə də keksin çərxsində oyuq açmaq olar. Həmin hissəyə çim yerləşdirirəm. İstənilən çimdən istifadə edə bilərsiniz kəsdiyim, çıxardığım hissəni üzərinə yerləşdirdikdən sonra gördüyünüz kimi mini keksli digər üzünə çevirirəm. Digərini isə şokolad yağı ilə hazırlayıram. Qeyd etdim ki, şokolad yağından hazırlama qaydası kanalımızda var. Videonun alt hissəsində linki yerləşdirəcəm. Mini keksləri süfrəyə sadə şəkildə və yaxud da bu cürdə hazırlayıb verə bilərsiniz. Hər iki üsul mükəmməldir dadına doymaq olmur. Marketdə satılanlardan qətiyyən seçilmir. Həqiqətən də çox ləzzətli olur. Sınamağa dəyər. Videonu izləyərkən bəyənsəniz, kanalımıza abunə olsanız, kanalımıza dəstək olmuş olarsınız. Hazırlayacaq olanlara nuş olsun.